Gezepçine Sumgayt'ta. Şom. Geç. Sumgayt nokta. Mesela ortadan sonra. Verdi çay bela. Bugün işlaşlar menliydi. Bizim için ne pişirecekler? Şirəli dana. Ne başlayı? Qırğın başladı. Elbette ki, onun abisi qalib gəlməli. Şirəyə batırırsan yiyirsən. Oyuncaq da bu özünü. Sensiz yaşamaq ölümdür mənə. Ay alın ver, bana alın ver. Necə olacaq? İnşallah yaxşı olar. Əziz qonaqlar, mehman dostlar. Gəzək, bişirək. Bazar günü 15-15-də Xəzərdə. Baş sponsor Hacı Seylon çayları. Food Fish, Santa Premor dəniz və balıq məhsulları. Sponsorlar Super Sum yağları. Dorobaku Şirniyat Evi təqdim edir.